Tem. Yəqin ki, uşaqlıqdan siz də sirklərdə izlədiyiniz jonglyorluq hərəkətlərini etməyə cəhd göstərmisiniz. Misal üçün, 3 topu atıb tutmaq, yediyimiz təamı göyə atıb ağzımızla tutmağa çalışmaq çox zamanda alınmayıb. Alınanlar isə bu işi hobisində, hətta peşəsinə çevirməyə bacarıb. Hobmenin bugünkü qəhrəmanı jonglyordur. Jonglyor öz nümayişlərini həyata keçirən zaman əsasən top, bita və halqalardan istifadə edir. Hər bir insan seçdiyi peşədən əvvəl dincəlmək və əylənmək üçün özünə fərqli bir peşəni hobi seçir. Neçə yaşınız var? Hal-hazırda 33 yaşım var. Ki həzz alırsınız işinizdə? Əlbəttə, əlbəttə, işdən həzz olmasa belə şey olmaz. Profesionallıq olmaz. İşdən mütləq həzz almaq lazımdır. Həqiqətən, belə sənətlər insanı cavan saxlayır, çox cavan saxlayır. Biz isə sizlə sağollaşırıq, növbəti çəkilişlərdə görüşək. Hələlik. Fame.